Kürdəmirdə vətəndaşa məxsus tövlə yanıb. Hadisə rayonun Atakişili kəndində qeydə alınıb. Belə ki, kənd sakini Dünya Maliyev Rasim Qüdrətoğluna məxsus ümumi sahəsi 400 kvadrat metr olan tövlənin, 200 kvadrat metr hissəsi və tövlədə olan 20 ton ot bağlamasının 10 tonu, eləcə də 2 ton arpa və ot əleyən aqregat yanaraq külə dönüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Kürdəmir rayon dövlət yanğından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb oldu. Yanğın mühafizə olunub və digər ərazilərə keçməsinin qarşısı alınıb. Yanğının hansı səbəbdən baş verməsi hələlik məlum deyil. Qeyd edək ki, yanğın zamanı ev yiyəsinə ümumilikdə 5000 manatdan çox maddi ziyan dəyib. Hazırda faktla bağlı araşdırma aparılır. Şəmistan Fikrətli, Aqil Əsədov, Dünya TV.